Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Martın 5'inde Xankəndi, Xəlfəli, Turşsu, Torpaq yolunda baş vermiş insidentdən sonra Rusiya sülhməramlı kontingentinin müşayiəti ilə Ermənistan silahlı qüvvələri və qeyri-qanuni erməni silahlı dəstələrinin bu yoldan hərbi təyinatlı daşımaların həyata keçirmək məqsədi ilə növbəti dəfə istifadə etməsi Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrinin texniki müşahidə vasitələri ilə qeydə alınıb. Bu barədə Oxu24.com Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Martın 7-sində gün ərzində Ermənistan silahlı qüvvələri və qeyri-qanuni erməni silahlı dəstələrinin hərbi nəqliyyat vasitələrinin qeyd olunan yoldan çolan şəklində hərəkəti Rusiya sülhməramlı kontingentinin müşahidəti altında təmin edilib. Ermənistanın təksibinə və riyakarlığına baxmayaraq, texniki müşahidə vasitələri ilə yolun hərbi daşımalar üçün istifadə edildiyi bir daha təsbit olunub. Rusiya sülhməramlı kontingentinin müşahidəti ilə hərbi daşımaların həyata keçirilməsi, üçtərəfli bəyanatın müddəalarının kobud şəkildə pozulması olaraq qəbul edilməz haldır və dərhal dayandırılmalıdır. Baş verən hadisələr Laçın yolu üzərində Azərbaycanın nəzarət rejiminin yaradılmasının zəruriliyini və labüdlüyünü bir daha təsdiq edir.